Salam uşaqlar, xoş gördük. Növbəti dərsimizə başlayırıq. Mövzumuza nəzər salaq. Ətraf mühitin çirklənməsi, bioloji müxtəlifliyin saxlanması, Azərbaycanda ekoloji problemlər. Artıq ekoloji haqqında sizin müəyyən biliyiniz var uşaqlar və biz həmin biliklərimizi bir qədər də dərinləşdirməyə çalışaq. Və ilk növbədə ətraf mühitin çirklənməsi məsələsinə baxaq. Bilirsiniz ki, hal-hazırda ətraf mühitin çirklənməsi çox böyük problemlər yaradır. Bu, bilavasitə insanların sağlamlığına təsir edir. Ona görə də bu haqda artıq devlətlər fikirləşməyə başlayıbdır ki, devlət başçıları da müxtəlif qurumlar, təşkilatlar bu haqda müxtəlif qanunlar verir, müxtəlif qanunlar imzalayır, ətraf mühit qorunsun. Onda gəlin, biz belə bir tapşırığınız var, ona baxaq, nəzər salaq. Bilirsiniz ki, bizim də Azərbaycanda ekoloji problemlərimiz var və biz çalışırıq ki, bu ekoloji problemlərdən insanlarımızı bir qədər qoruyaq ki, o ekoloji problemlər bizim üçün müəyyən xəstəliklər yaratmasın, müəyyən problemlər yaratmasın. Ancaq bu işi görmək çox çətindir. Burada sizin gördüyünüz, fikir verirsinizsə, Xəzər dənizinin mənzərəsini canlandırır. Siz bilirsiniz ki, Xəzər dənizi təkcə Azərbaycan ərazisində yerləşmir. O, ən çox götürəndə Rusiya ərazisindən götürür və burada bizim nə görürük? Bizim suyumuza əsas çirklilik Rusiya çayından, yəni Volqa çayından gəlir. Bax, nəzər salsanız Volqa çayından gələnlərə, və Azərbaycanın öz çaylarından gəlib Xəzər dənizinə tökülənlərə. Görün, neçə dəfə bu çoxdur. Deməli, bu onu göstərir ki, bizim özümüzdən asılı olmayaraq, bizdə ekoloji problemlər yaradan məsələlər var. Və bu qeyd edirik ki, insana təsir göstərir. Niyə təsir göstərir? Çünki hal-hazırda sizin bildiyiniz torpağın çirklənməsi var, Suyun çirklənməsi var, atmosferin çirklənməsi var. Deməli, bütün bunlar insan orqanizmasına təsir göstərir. Və burada birinci suyun çirkliliyi. Suyun çirkliliyi deyəndə burada biz bilirik ki, suya çirkli maddələr qarışır. Sual oluna bilər ki, hansı çirkli maddələr? Bilirik ki, suyun içərisində, Xəzər dənizində deyək ki, neft çıxarılır. Təbii ki, neft məhsulları o suyu çirkləndirə bilir. Elə neftin özünün daşınmasında bəzən hətta böyük bir tankerdə qəza verirsə, onda o qəza nəticəsində Xəzər dənizində nə qədər, misal üçün burada, suyun üzərini tutan maye axır ki, o da suda yaşayan bütün canlılara təsir göstərir. Və yaxud da elə bizim özümüzün suyun çirklənməsində gördüyünüz o sxemi əsasən çayların gətirdiyi, misal üçün, sular və yaxud da çayın özünün hətta bilirsiniz ki, çirklənməsi var. Bunu kim yaradır? Bunu bilavasitə insan yaradır. Yəni, özünün o məişət məhsullarını çaylara tökməklə böyük problemlər açır. Öz başına mən deyərdim ki, o burada biraz ehtiyatla davranmalıdır. Və yaxud da fabrik və zavodlar işləyir, müxtəlif müəssisələr işləyir. Həmin müəssisələrin məhsullarının bir qismi yenə də suya açılır. Özünüz bilirsiniz ki, kanalizasiya suları dediyimiz çirkab suları sularımıza açılır, çaylarımıza açılır. O çayda gəlir, dənizə tökülür. Deməli, burada bizim suyun çirklənməsi artıq orqanizmimizə təsir göstərir. Və yaxud da atmosferin çirklənməsini götürəndə, atmosferi nə çirkləndirir? Müəyyən məlumatlarımız var. Biz bilirik ki, fabrik zavodların tüstüləri, yəni ümumiyyətlə sənaye müəssisələri hansı ki yanacaqla işləyir, onların tüstüləri, tozları və yaxud da ki, atmosferi çirkləndirən maşınların zəhərli qazları. Sənaye inkişaf eləyir, biz sevinirik, sənaye inkişaf eləyir. Amma sənayenin inkişafının dalında, bax, bizim dediyimiz bu, mənfi xüsusiyyətlər durur. Deməli, başlayır atmosfer çirklənməyə və yaxud da radioaktiv maddələrin atmosferi çirkləndirməsi. Bunun hamısı orqanizmə təsir göstərir. Və yaxud da torpağın çirklənməsi. Sual olunur, torpaq niyə çirklənir?
Ona görə ki, birinci qeyd elədik ki, burada məişətimizdən atılan məhsullar. Onun bir qismini qeyd elədik ki, sulara tökürlər. Ancaq bir qismi də torpağa tökülür. Və o torpağa töküləndə uzun müddət, misal üçün, o məişət tullantıları çürüdükcə, onlar özlərindən müəyyən orqanizmə zərər verən məhsullara çevrilirlər. Və yaxud da torpaq əkilir, becərilir, biz bilirik bunu. Amma torpağın əkib becərilməsi zamanı torpağa verilən kübrələr var. Torpağa səpilən, deyək ki, orada xəstəliklərini qarşısını almaq üçün istifadə olunan kimyəvi maddələr var. Bütün bunlar hamısı torpağa təsir göstərir. Hətta torpaqda bilirsiniz ki, degradisasiya məsələləri, yəni onların susuzlaşması, onların hətta öz strukturunu dəyişməsi də bir sözlə desək baş verir və bu da insan orqanizmasına hətta zərər verir deyəndə bunu yox fikirləşirik ki, oradan alınan məhsullar, hansı ki o çoxlu kübrə verildi, dərman verildi, siz bilirsiniz ki, artıq onlar dolayı yolundan gəlib bizim orqanizmamıza çatır və onlar bizə təsir göstərir. Deməli, burada bax, bu göstərilən oxlara fikir versək, burada isə insan orqanizmasına təsir göstərən sosial təsirlər var. Bu, artıq insanların ictimai həyatında olan bir-birlərinə münasibəti nəzərdə tutur. Və bunun nəticəsində insan orqanizmasında nə baş verir? İnsan orqanizmasında fikir versək, immun sistemimiz zəifləyir. İmmun sistemi zəifləyəndə bilavasitə artıq xəstəliklərə sanki yol açılır, çünki orqanizmin müqaviməti yoxdur. İkinci isə burada, misal üçün, infeksiyon xəstəliklərin baş alıb getməsi bu artıq orqanizmi də zəifləmə nəticəsində baş verir. İnsanın, fikir verirsinizsə, daxili orqanlarında dəyişiklik baş verir. İnsanın psixi proseslərində hətta dəyişikliklər baş verir. Ona görə də biz çalışmalıyıq ki, ətraf mühitin çirklənməsinin qarşısını almaqda haradasa bizim dəməyimiz olsun. Nə eləyə bilərik biz? Təbii ki, qərar verə bilmərik, amma biz də məişət tullantılarımızla biraz ehtiyatlı olaq. O məsələyə indi toxunacaq, orada biləcəyik ki, biz də nəsə eləyə bilərik. Burada, bax, görürsünüz, sizin belə bir tapşırığınız var. Bu tapşırığa nəzər salanda insanın, bax, fikir verirsinizsə, fəaliyyəti nəticəsində havanın, suyun, torpağın çirklənməsində müəssisələr verilib. Özünüz tapşırığınızda təbii ki, baxan kimi seçəcəksiniz ki, bunun hansı havanı, bunun hansı torpağı, bunun hansı suyu körləyə bilər. Ümid varam ki, bu tapşırığı yerinə yetirəcəksiniz. Uşaqlar, belə bir məlumata nəzər salanda nə görürük? Burada biz görürük ki, bax, bizim o dediyimiz məişət tullantıları görün torpaqda illərlə qalır. Və orada həmin o çürüdükcə, parçalandıqca deyirik ki, zərərli məhsul alınır. Amma elə onun özü torpaqda çürümədikcə, o təbii ki, orada məhsuldarlığın aşağı düşməsinə imkan yaradır. Sizin hər gün istifadə elədiyiniz adi kağız fikir verirsinizsə, 10 ilə parçalanır. Ona görə də, bax, sizin də bilirəm ki, məktəblərinizdə kağız toplamaq üçün müəyyən bir qablar qoyulub. Çalışın ki, o qablara kağızları ataq, onu tullantı etməyək, o təkrar istehsala getsin. Və yaxud da adi misal üçün bir nümunə yenə deyirəm ki, burada plastmaslara baxın. Həmin o materiallar 500 ildə onlar çürüyürlər torpaqda. Bəs onların misal üçün torpaqda qalması nəyə səbəb olur? Torpaqda təbii ki, əkinçiliyin əkilməsində problemlər yaşadır. Və bizim misal üçün hal-hazırda bu problemləri qorumaq üçün bəs devlətlərin öhdəsinə nə düşür? Onlar müəyyən standartlar müəyyənləşdirirlər. O standartlara görə əgər hər hansı bir bizim dediyimiz yerlərdə, yəni havada, torpaqda və yaxud da suda hər hansı bir maddənin ümumi qatılığı olmalıdır. Yəni burada yol verilən qatılıq həddi. O deməkdir ki, əgər o qatılıq həddindən onun maksimum nə qədər götürülürsə, çıxılırsa, deməli, bu orqanizmə ziyan verir və siz yenə də öz mövzunuzun içərisində tapşırığınız var. Həmin tapşırığı eləyəndə hesablayıb görəcəksiniz ki, artıq qatılıq artıq olarsa, o insan üçün yararsız hava hesab olunur. Və yaxud da biz çalışırıq ki, bioloji müxtəlifliyi qoruyub saxlayaq. Bizim dediklərimiz artıq növlərin sayının azalmasına səbəb olur.
növlərin hədsiz dərəcədə özünün bir var fərqlərinin sayı azalsın, bir var növün sayı azalsın. Biz çalışırıq ki, bioloji müxtəlifliyi qoruyub saxlayaq. Və bioloji müxtəliflik deyəndə nə başa düşürük? Burada fikir verirsinizsə, bizim genetik müxtəlifliyimiz var, növ müxtəlifliyimiz var. Bunlar qorunub saxlanmalıdır. Və bunları xüsusən bilavasitə qoruyub saxlamalıyıq. Və bizim bunun üçün müəyyən işlər görülüb, o işlərdən biri qırmızı kitabdır. Və bizim qırmızı kitabımıza düşənlər bir var ki, nadirdir, yəni bu növlər əvvəldən azdır. Onların hələ tam öyrənilməməsini də demək olur ki, onlar haqqında tam məlumat yoxdur. Elə yarandığı bir vaxtdan bunlar azdılar. Amma bir də var ki, sayları çox olub, amma onların sayını biz azaldırıq. Və burada onları da qruplaşdıranda bir neçə qrupa bölürlər və biz çalışırıq ki, onların saylarını qoruyaq, saxlayaq. Bunun üçün artıq bilirsiniz, qoruqlarımız var, yasaqlıqlarımız var, milli parklarımız var. Burada biz bunları qoruyub saxlamağa çalışırıq. Və bunun saxlanması da artıq bizim ölkəmizdə biomüxtəlifliyin qorunmasına xidmət eləmək deməkdir. Və siz bilirsiniz ki, bizim qoruqlarımızda, misal üçün, ceyranlardan söhbət gedir, Dağıstan turundan söhbət gedir, bir çox quşlarımızdan söhbət gedir və onları biz qoruyub saxlayaq. Buna görə də gəlin çalışaq ki, bizim də öhdəmizə nə düşürsə, onları yerinə yetirək, ətraf mühitimizi qoruyaq. Sağ olun uşaqlar, gələn dərsimizə qədər. Dəyərli şagirdlər, hər birinizi salamlayıram. Biz 9-cu sinif kimyadan bugün növbəti dərsimizi keçəcəyik. Bugünkü dərsimizin mövzusu karbonat turşusu və onun duzları təbiətdə karbon dövranı olacaq. Gəlin əvvəlcə karbonat turşusunun quruluşuna baxaq. Karbonat turşusu H2-karbon-O3 şəklində yazılır. Bu turşu zəif iki əsaslı turşudur. İki əsaslı turşu olduğuna görə hidrogenlər oksigen vasitəsilə karbona birləşir və bir oksigendə iki qat rabitə ilə karbona birləşir. Və burada karbon 4 valentli olur gördüyümüz kimi. Karbonun oksidləşmə dərəcəsi də burada müsbət 4 olur. Karbonat turşusunda bütün rabitələrin hamısı müxtəlif qeyri-metallar arasında yarandığına görə polyar kovalent tipli olur. Karbonat turşusunun alınması və fiziki xassəsi. Karbonat turşusu karbon dioksidin su ilə qarşılıqlı təsirindən alınır. Dedik ki, karbonat turşusu zəif turşudur. Ona görə də alınan karbonat turşusu yenidən karbon qazına və suya parçalanır. Dedik ki, karbonat turşusu yalnız məhlulda mövcud olan çox zəif turşudur, davamsızdır. Suda məhlulu rəngsizdir və turş xassəlidir. Karbonat turşusunun kimyəvi xassəsi. Karbonat turşusu turşulara xas olan bir sıra xassələrə malikdir. Gəlin bu xassələrə bir-bir baxaq. Karbonat turşusu az da olsa dissosiasiyaya uğrayır. İki əsaslı turşu olduğuna görə iki mərhələdə dissosiasiyaya uğrayır. Əvvəlcə karbonat turşusundan bir hidrogen ionu ayrılır və hidrokarbonat ionu əmələ gəlir. Növbəti mərhələdə hidrokarbonat ionundan bir hidrogen də ayrılıb karbonat ionu əmələ gətirir. Zəif turşu olduğuna görə lakmusu qırmızı rəngə deyil, çəhrayı rəngə boyuyur. Karbonat turşusunun başqa hansı xassələri var? Gəlin bunlara baxaq. Karbonat turşusu turşu kimi metallarla qarşılıqlı təsir edir. Burada əsasən aktiv metallarla reaksiyası öyrənilir. Məsələn, kalsium karbonat turşusu ilə qarşılıqlı təsirdə olduqda kalsium buradan hidrogeni çıxarır. Kalsium karbonat və hidrogen əmələ gəlir. Bundan başqa karbonat turşusu əsasi oksidlərlə də qarşılıqlı təsirdə olar. Məsələn, əsasi oksidlərdən natrium oksid karbonat turşusu ilə qarşılıqlı təsirdə olub, natrium karbonat bir də su əmələ gətirir. Burada bildiyimiz kimi kalsium 2 valentlidir, karbonat ionu da 2 valentli olduğuna görə duzun formulu kalsium karbonat şəklində.
Natrium 1 valentli, karbonat iyonu 2 valentli olduğuna göre natrium 2, karbono 3 şeklinde duzun formulu yazılır. Karbonat turşusunun diğer xassələri nədir? Davam edək. Əsaslarla qarşılıqlı təsirdə olur. Karbonat turşusu iki əsaslı turşudur. Bir turşulu əsas olan natrium hidroksidin 1 molu ilə qarşılıqlı təsirdə olduqda turş duz, natrium hidrokarbonat bir də su əmələ gətirir. 2 mol natrium hidroksidlə qarşılıqlı təsirdə olduqda burada əsasdakı OH-ların sayı turşudakı hidrogenlərin sayına bərabər olduğuna görə burada tam neytrallaşma baş verir, yəni normal duz əmələ gəlir, bir də su əmələ gəlir. Karbonat turşusu zəif turşudur. Buna baxmayaraq, özündən zəif turşuları duzlarından sıxışdırıb çıxarır. Məsələn, özündən zəif turşulardan biz silikat turşusunu tanıyırıq. Silikat turşusunu duzlarından sıxışdırıb çıxaracaq və nəticədə natrium karbonat, bir də silikat turşusu əmələ gəlir. Karbonat turşusu həmçinin öz duzları ilə də qarşılıqlı təsirdə olub, turş duzlar əmələ gətirir. Məsələn, karbonat turşusu kalsium karbonatla qarşılıqlı təsirdə olub. Biz burada reaksiyaları karbonat turşusunun əvəzinə karbon qazı su şəklində də göstərə bilərik. Çünki karbonat turşusu zəif olduğuna görə onu karbon qazı su şəklində də göstərmək olur. Reaksiya nəticəsində kalsium hidrokarbonat duzu əmələ gəlir ki, bu duzda bildiyimiz kimi turş duzdur. Karbonat turşusu iki əsaslı turşu olduğuna görə iki cür duz əmələ gətirir. Bir normal duzlar, bir də turş duzlar. Karbonat turşusunun normal duzlarına karbonatlar, turş duzlarına isə hidrokarbonatlar deyilir. Karbonatlara biz natrium karbonatı, kalsium karbonatı misal göstərə bilərik. Hidrokarbonatlara natrium hidrokarbonatı, kalsium hidrokarbonatı misal göstərə bilərik. Karbonat turşusunun duzlarının bəzi xassələrinə gəlin baxaq. Karbonatlardan, yəni normal duzlardan yalnız natrium karbonat, kalium karbonat, bir də ammonium karbonat suda həll olur. Digər normal duzlar suda həll olmur. Bir də karbonatlardan yalnız natrium karbonat, kalium karbonat qızdırıldıqda parçalanmır. Yerdə qalan digər karbonatlar qızdırıldıqda parçalanır. Parçalanma nəticəsində nə əmələ gəlir? Gəlin baxaq. Məsələn, kalsium karbonat suda həll olmayan karbonatdır. Qızdırıldıqda kalsium oksid və karbon dioksid əmələ gətirir. Ammonium karbonat qızdırıldıqda, parçalandıqda amoniak, karbon qazı və su əmələ gətirir. Məsələn, burada başqa suda həll olmayan karbonatları da deyə bilərik. Magnezium karbonatı, miski karbonatı və s. misal göstərə bilərik ki, kalsium karbonat kimi parçalanacaq. Hidrokarbonatlar karbonatlara nisbətən suda yaxşı həll olur. Ümumiyyətlə, biz bilirik ki, turş duzlar normal duzlara nisbətən suda yaxşı həll olur. Amma karbonat turşusunun natrium hidrokarbonat duzu, natrium hidrokarbonat duzu, onun normal duzu olan natrium karbonatdan pis həll olur. Yəni, normalda turş duzlar yaxşı həll olmalıdır, amma sadəcə burada bir istisnalıq var. Natrium hidrokarbonat, natrium karbonata nisbətən suda az həll olur. Digər hidrokarbonatlar normal qaydaya uyğun olaraq karbonatlardan yaxşı həll olur. Karbonatlardan fərqli olaraq bütün hidrokarbonatlar qızdırıldıqda parçalanır. Və parçalanma nəticəsində nə əmələ gəlir? Gəlin, reaksiya tənliyindən görək. Kalsium hidrokarbonat qızdırıldıqda kalsium karbonat, karbon qazı və su əmələ gətirir. Natrium hidrokarbonat qızdırıldıqda natrium karbonat, karbon qazı və su əmələ gətirir. Yəni, eyni cür parçalanır. Bir də alınmış bu məhsullar, natrium karbonat, karbon qazı, su, bir-biri ilə qarşılıqlı təsirdə olduqda, burada da gördüyümüz kimi, yenidən natrium hidrokarbonat əmələ gətirir. Karbonat turşusunun bəzi duzlarının texniki adlarına gəlin baxaq. Bu duzlardan natrium karbonat susuz soda adlanır. Natrium karbonat vurulsun
10 molekulusu kristallik soda adlanır. Kalyum karbonat potaş adlanır. Natrium hidrokarbonat çay sodası adlanır. Çay sodasından bildiğimiz kimi məişətdə də geniş şəkildə istifadə olunur. Kalsium karbonatı biz artıq bilirik. Əhəng daşı, təbaşir, mərmər şəklində biz adını tanıyırıq. Karbonat iyonunun təyini. Məhlulda karbonat iyonunu təyin eləmək üçün karbonatlara qüvvətli turşularla, məsələn, xlorid turşusu kimi, sulfat turşusu kimi turşularla təsir eləyirlər. Bu zaman biz xarakterik qaynama müşahidə eləyirik. Yəni, reaksiya nəticəsində əmələ gələn karbon qazı qabarcıqlar şəklində sudan çıxaraq qaynamanı xatırlatdığına görə biz buna xarakterik qaynama deyirik. Karbonat iyonu hidrogen iyonları ilə dedik təyin olunur və reaksiya nəticəsində karbon dioksid bir də su əmələ gətirir. Bunu tam reaksiya şəklində biz görsəsək, məsələn, natrium karbonatın xlorid turşusu ilə qarşılıqlı təsirindən natrium xlorid, karbon dioksid bir də su alınan karbon qazı xarakterik qaynama şəklində sudan qabarcıqlar şəklində çıxdığına görə karbonat iyonu bu şəkildə təyin olunur. Karbonat turşusu və onun duzlarının tətbiqinə gəlin baxaq. Əsasən duzlar şəklində tətbiq olunur. Məsələn, susuz sodadan, yəni natrium karbonatdan şüşə istehsalında, bərk sabun istehsalında, cod suyun aradan qaldırılmasında və s. də geniş şəkildə istifadə olunur. Çay sodasından qənnadı sənayesində, yanğın söndürmədə və s. şəklində istifadə olunur. Potaşdan maya sabunun alınmasında, çətin əriyən şüşə istehsalında geniş şəkildə istifadə olunur. Əhəng daşından tikinti işlərində, polad çubuğun istehsalında, kalsium oksidin, karbon dioksidin alınmasında və s. geniş şəkildə istifadə olunur. Təbiətdə karbon dövranı. Bildiyimiz kimi atmosferdə, yəni havada təxminən 0,3%-ə yaxın karbon dioksid var. Və bu miqdar da çox ciddi şəkildə dəyişmir. Deməli, aşağı-yuxarı 0,3% nisbətində qalır. Və bu necə baş verir? Təbiətdə karbon dioksid dövranı necə baş verir? Biz bildiyimiz kimi bütün üzvü birləşmələrin tərkibi karbon elementindən ibarətdir və təbiətdə olan daş kömür, neft, təbii qaz, müxtəlif üzvü birləşmələr, canlı orqanizmlərdə olan üzvü birləşmələr hamısı karbon birləşmələridir və həmin çürümüş bitki və heyvan orqanizmləri təbiətdə bildiyimiz kimi karbonun müxtəlif birləşmələrini əmələ gətirirlər və biz bu karbonun birləşmələrindən sənayedə geniş şəkildə istifadə edirik və proses nəticəsində çoxlu miqdarda karbon dioksid atmosferə atılır. Eyni zamanda heyvan, insan tənəffüsü nəticəsində, bitki tənəffüsü nəticəsində də atmosferə çoxlu miqdarda karbon dioksid atılır. Buna baxmayaraq karbon dioksidin miqdarı dedi ki, havada, atmosferdə dəyişmir. Bunun səbəbi də bitkilərin fotosintez prosesi nəticəsində havada olan karbon dioksidi glikoza və oksigenə çevirməsidir. Və nəticədə atmosferdə olan karbon dioksidin miqdarı sabit, stabil olaraq qalır. Əziz şagirdlər, bugünkü dərsimiz bu qədər. Ümid edirəm ki, dərsimizi yaxşı-yaxşı öyrənəcəksiniz və dərsin sonunda olan tapşırıqları həll edəcəksiniz. Sağ olun, sağlıqla qalın. Hi my dear friends, welcome to English lesson. Today we are going to learn about past participle. It's a grammar topic and if you remember in our previous lesson we learned about present participle. And I promised that next time I would explain the past participle and it's time to learn it. Past participle is the form of the verbs which get ed ending. Now I will explain you, don't worry. So first of all, what is it? Past participle indicates past or completed action or time. So if you see the words ending in ed, it means that the action
happened in the past. The action is completed, finished. And these are the verbs that take ed ending and sometimes just d ending. If the verbs are regular, we will see ed or d at the end of the verbs. But if the verbs are irregular, we will change them from the root to get the past participle forms. Now I will give you details and examples for the regular verbs and for the irregular ones. First of all, let's see some examples in regular verbs. We are actually going to make them ourselves. Here, the words are given, regular words, and we are going to make past participle of them. If you remember, I told that we will add ed or just d. I will tell you when to add d and when to add ed. So let's look at the first word, work. We will add ed here, worked. Visit will be visited. And the next word, like, we will add only d because the word itself has got e in the end. So because of this e, we will add only d. We will say liked. The word move is the same as like because it also ends in e. So that's why we are just going to add d to the end of this verb. Moved. And there is another rule here, study. If the word ends in y, we are going to change y into I and add ed. Study will be studied. Pay attention, we did not put y letter here. Y changed into I. So dear students, all the words I wrote here are past participle, okay? And now I'm going to show you the irregular verbs. You know, irregular verbs are the words that have their own past forms. They don't take ed ending, but they change from the root. They change completely. So the past participle form of speak will be spoken. Write will be written. Take, taken. Go, it is different. We will say gone. And see will be seen. So as you see, these verbs are irregular. They don't take ed ending, they just change from their roots. We have to memorize. In all the books or on the internet, you can find the list of irregular verbs and learn them. And now, dear students, I am going to teach you where, when, and how to use the past participle. Why do we need them? So let's learn, don't worry, there are some rules, they are easy, basic, I am going to explain them to you in an easy way. The past participle can use to form a verb phrase as part of the present perfect. From the previous lessons, you know the present perfect, right? How do we form present perfect? We use have or has plus verb 3. I'm gonna call it verb 3. It is also called past participle, the subject we are learning today. Okay? The third form of the verbs. So we need the third forms. For example, speak, we need spoken, written, gone, the third form of the verbs, which are called past participles. So the first place to use the participles is present perfect. If you want to know present perfect very well, you need to know the list of the irregular verbs and their past participle forms. Let's see the examples. I have learned English. You know, present perfect is used for the actions that happened in the past but still has connection with today. So, I have learned English. It means that
I've learned and I still can learn more. I'm still alive, I'm still here, so it has connection with today. Or we have lived the year for 3 years. So in the past, we started to live the year and we are still able to live the year. And we still are alive, we can go there again, we can live the year again. And another example, I have seen this movie before. It's also present perfect. Present perfect is when the action happens in the past, but we don't know at which exact moment. In present perfect, not the time, but the result is important. We don't care about when it happened, but we care about the result. Have you seen this film or not? Yes, I have seen this film. And the last example, it has rained all day long. So dear students, all these underlined words, learned, lived, seen, and rained, are used in past participle. Another place to use the past participle is passive voice. Let's remember the structure of passive voice. In passive voice, dear students, we use the verb be plus verb 3. Verb 3 is my way of calling past participle, okay? It's participle 2, let's say. Verb 3 or participle 2, it is the same thing, okay? So it is short, that's why I usually use verb 3 to make it easy for my students to remember. So, because in passive voice we need verb be and participle 2, so we will need to know that third form of the verbs are used in passive voice. Like in the examples, let's see. Her hair was well brushed. Okay, you see, this is was, it's verb be, and brushed is verb 3, participle 2. And why do we call it passive voice? Because the doer of the action is not known. We don't know who did the action. Who brushed her hair? We don't know. Maybe her friend, maybe her mom, or herself. So in passive voice, it is not important who does the action. It is important what was done. Next example. The door was quietly opened. Again, was is the verb be in the past form, and opened is verb 3. The door was opened. We don't know who opened the door. This is why it is called passive voice. Her room is cleaned every day. Is verb be, cleaned is verb 3. Pay attention, in all these verbs we have third form of the verb. ED here, ED, you see? The plants were watered, again, were watered, ED here, because we need past participle. The car is washed the same way, is washed. So in all sentences, you can see this structure. Verb be plus verb 3. Please keep this in your minds and make your own examples all the time. This way you will strengthen your knowledge. The words in past participle can also be used as an adjective. Okay, they can function as adjective in the sentences. Let's see the examples. He had a broken arm. Broken is verb 3, third form of the verb. Okay, but here it is used as an adjective. What kind of arm does he have? He has got broken arm. Or next sentence, here are the watered plants. Which plants? Watered plants. It's an adjective here. And the other example, you can see my newly made party dress. Which party dress? Which kind of party dress? Newly made. Made, watered, broken are past participle. And now it is time to practice our knowledge. Let's see how well we remember this topic. We must fill in the gaps with the words given in the brackets. In which form? In the past participle form, of course. So let's see. Architectural monuments designed by Japanese architects are magnificent and beautiful. So in this sentence, we will need the past participle form of the word design. Design is a regular verb. That's why it will take ed ending. So we will say designed. Let's look at the second example. Music composed by the Azerbaijani composer Uzeyir Hacıbeyli is charming and fantastic. It really is. And now we have to put the word compose in the past participle form. This is also a regular verb. What do we do to make regular verbs in past participle?
We add ed. So we will say composed. And the last one. Movies made by American filmmakers are exciting and entertaining. The word make is an irregular verb. We cannot add ed. We can't because it's irregular. Here we can. But here we have to change the word make from its root. And we will say made. Made is the third form, is the past participle form of the verb make. So let's summarize what we learned today. We learned about the past participle and its usage. We learned that we use past participle with present perfect, with passive voice, and like an adjective. And also how to make past participle. Let's remember, for the regular verbs we add d or ed ending. For the irregular verbs we change the words from the roots. That's all for today. I hope you enjoyed the lesson. I hope it was fruitful for you. And please take a good care of yourself. See you next time. Bye bye. Salam değerli şagirdler. Geçen ders biz size tapşırıq vermişdik. Bugün isə həmin tapşırığın cavabını bərabər yoxlayaq. Sualımızda doğru cavab bu şəkildə təqdim edilmişdir. Bugünkü mövzumuz Azərbaycanın landşaftları bioehtiyatların mənbəyidir və ekoloji siyasət. Gəlin bərabər hansı bacarıqları əldə edəcəyik, baxaq. Təbii landşaft, antropogen landşaft, zonal, azonal, intrazonal, dağ, düzənlik landşaftlarının izahını bacarmalıyıq. Landşaft alman sözüdür. Burada land və şaft sözlərinin birləşməsindən ibarətdir. Eyni ərazidə müəyyən xüsusiyyətlərə malik olan bu xüsusiyyətlər ərazidə olan iqlim, torpaq ehtiyatları, bitki örtüyü və s. kimi xüsusiyyətləri özündə cəmləşdirən təbii ərazi kompleksidir. Bunu biz qısaca belə də izah edə bilərik. Landşaftlar bitki örtüyünə görə bir-birindən fərqlənirlər. Landşaftların təsnifatı ilə bağlı müxtəlif təsnifatlar vardır. Landşaftların xüsusiyyətlərinə görə biz onları antropogen və təbii landşaft olaraq iki yerə ayırırıq. Antropogen landşaftlar insan təsiri ilə dəyişdirilmiş landşaftlardır, təbii landşaftlar isə insan əli dəyməmiş landşaftlardır. Bunlara misal göstərsək, meşələri, səhraları, buzlaqları, gölləri və digər əraziləri biz təbii landşaftlara misal verə bilərik. Antropogen landşaftlar isə xüsusilə insan tərəfindən dəyişdirilmiş şəhərlərdir, parklardır, bostan və digər ərazilər antropogen landşaftlara aiddir. Landşaftların yerləşməsinə relyef və iqlim amili çox təsir göstərir. Belə ki, yağıntı və temperaturun qarşılıqlı nisbəti relyef xüsusiyyətləri landşaftların da ərazi üzrə dəyişməsinə təsir göstərməkdədir. Bu səbəblə landşaftları biz üfüqi zonallığa və şaquli zonallığa uyğun olaraq yerləşdiririk. Zonallıq qanununu biz üfüqi zonallıq olaraq ekvatordan qütbə doğru, yer kürəvi şəkildə olduğu üçün temperatur və yağıntının nisbəti ekvatordan qütbələrə doğru dəyişdiyi üçün landşaftlar da zonal olaraq üfüqdən qütbə doğru dəyişir. Dağın ətəyindən zirvəsinə doğru temperatur və yağıntının dəyişməsi olduğu üçün dağın ətəyindən zirvəsinə doğru landşaftlar dəyişilməkdədir. Biz buna üfüqi zonallıq, dağlarda isə azonallıq deyirik. Azonallıq zonallığın pozulmasıdır. Ən əsas səbəb relyefdir. Respublikamızın ərazisində də landşaftlar düzənlik ərazilərdə zonal landşaftlara tabi olaraq iqlim xüsusiyyətlərindən asılı olaraq Azərbaycan subtropik iqlimin kontinental tipində yerləşdiyi üçün hakim landşaftlarımız səhra, yarım səhra landşaftlarıdır. Dağlara qalxdıqca yağıntıların miqdarı artdığından temperatur aşağı düşdüyündən isə burada azonal landşaftlar əmələ gəlməkdədir. Respublikamızın landşaft xəritəsinə əgər biz diqqət etsək, düzənliklərdə landşaftların sayının az olduğunu, dağlara qalxdıqca isə burada landşaftların sayının daha çox olduğunu müşahidə edə bilərik. Düzənlik ərazilərdə hakim landşaftların içərisində əraziyə xas olmayan landşaftlara rast gəlinir ki, buna intrazonal landşaftlar deyilməkdədir. İntrazonal landşaftların əmələ gəlməsinin səbəbi burada
xüsusilə qrund suları rol oynayır. Qrund sularının səthə yaxın yerləşməsi əraziyə xas olmayan landşaftların əmələ gəlməsinə səbəb olur. Misal göstərsək, Kür-Araz ovalığı, Samur-Dəvətçi ovalığı ərazilərində rast gəlinən düzənlik meşələri və yaxud da ki, şoranlıqlar və bataqlıqlar. Nəzərə alsaq ki, Respublikamızın ərazisini hakim landşaft yarım səhra quru çöldür, yarım səhra quru çölə uyğun olmayan landşaftlarımız düzənliklərdə intrazonal landşaftdır. Qarşınıza çıxan suallarda siz bu şəkildə məsələyə yaxınlaşa bilərsiniz. Dağlıq ərazilərdə azonal landşaftları seçəcəksiniz, düzənlik ərazilərdə zonal landşaftları və düzənlik ərazilərin içərisində isə intrazonal landşaftları qeyd edə bilərsiniz. Landşaftların təsnifatı bu şəkildə aparılmaqdadır. Ən böyük vahid sinifdir. Siniflər yarım sinifə, daha sonra tipə, yarım tipə və ən kiçik vahid olaraq növə bölünür. Relyef xüsusiyyətlərinə görə Azərbaycan Respublikasının ərazisində landşaftları biz iki sinifə bölürük. Bunlar dağların və düzənliklərin landşaftıdır. Yarım sinif landşaftları isə alçaq dağlıq, orta dağlıq və yüksək dağlığa görə aparılır. Geoloji quruluş, rütubətliyinə, istilik nisbətinə, suxurların geoloji quruluşuna, torpaq bitki örtüyünün müxtəlifliyinə görə isə tip və yarım tiplərə bölünməkdədir. Ən kiçik vahid isə növdür. Respublikamızın ərazisində düzənlik ərazilərə xas olan landşaftlar zonal landşaftlardır. Ən geniş yayılmış landşaftımız yarım səhra landşaftlarıdır. Respublikamızın ərazisində landşaftların yayılmasını biz Böyük Qafqazın, Kiçik Qafqazın, Naxçıvanın və Talış dağlarının ərazisi olaraq bölgüsünü apara bilərik. Gördüyünüz kimi, Böyük Qafqazda Respublikamızda müşahidə olunan bütün landşaft tiplərinə rast gəlinir. Bunlar yarım səhra landşaftları, quru çöl landşaftları, dağ çöl landşaftları, dağ meşə, subalp çəmənlikləri, alp çəmənlikləri, subnival və nival landşaftlarıdır. Yarım səhra landşaftları Respublikamızın ərazisində 200-400 metrə qədər olan hündürlüklərdə yayılmışdır. Burada yağıntıların miqdarı 200-400 mm qədərdir və ərazidə rütubətlənmə əmsalı sıfıra yaxındır. Dağ çöl landşaftları dağların ətəyindədir. Yarım səhradan yuxarıya qalxdıqca yağıntıların miqdarı qismən artır, temperatur aşağı düşür və bu şəkildə landşaftlar bir-birini əvəz edir. Böyük Qafqazda Respublikamızda olan bütün landşaft tiplərinə rast gəlməkdədir. Yarım səhradan nival landşaftlara kimi. Subnival çılpaq qayalardır, nival isə buzlaqla örtülü olan landşaftlardır. Nival landşaftlar Respublikamızın ərazisində 3900-4000 metrdən yüksəkdə yerləşir. Dağ meşə landşaftlarının 700-800 metrdən 2000-2200 metrə qədər ərazilərə əhatə edir. Dağ çəmənliklərimiz isə bunlar subalp çəmənlikləri və alp çəmənlikləri. Subalp çəmənlikləri 1800 metrdən başlayır. Bu ərazilərdə yağıntılar və temperaturun nisbəti daha hündür ot örtünün yaranmasına imkan verdiyi üçün xüsusilə bu landşaftlar otlaq kimi istifadə olunmaqdadır. Qismən yuxarıda yerləşən alp çəmənlikləri 2700 metrə qədər davam edir. Bu ərazilər isə əsasən otlaq kimi istifadə olunur, yay otlaqlarıdır. Kiçik Qafqaz ərazisində quru çöl landşaftından başlayır. Diqqət edək ki, Kiçik Qafqaz vilayəti soruşularsa, yarım səhra buraya aid edilmir. Quru çöl landşaftından subnival landşaftlara qədər davam edir. Burada bir məsələyə diqqət yetirməyinizi istəyirəm. Kiçik Qafqazın ərazisində ən yüksək nöqtə 3724 metr buzlaq landşaftının əmələ gəlməsinə imkan vermədiyi üçün sadəcə subnival landşaftlara rast gəlinir. Naxçıvan ərazisində yarım səhra landşaftından başlayır. Burada bir məsələni mən xatırlatmaq istəyirəm. Naxçıvanın ərazisində ən alçaq hündürlük 600 metrdir və 600 metrdən 1500 metrə kimi yarım səhralar burada yayılmışdır. Sonra quru çöllər, dağ çölləri, dağ kserofitləri, subalp çəmənlikləri, alp çəmənlikləri, subnival və nival. Diqqət yetirsəniz, burada meşə landşaftına rast gəlinmədi kontinentallıqdan asılı olduğu üçün. Talış dağlarında isə burada düzənlik ərazilərdə iqlimin rütubətli keçməsindən dolayı yarım səhra landşaftları deyil,
düzel meşelerine rast gelinerek, daha sonra onlar dağ meşeleriyle, dağ quru çölleriyle ve dağ kserofitleriyle əvəz olunur. Talış dağlarının hündürlüyü imkan vermir ki, subnival landşaftlar əmələ gəlsin və burada alp çəmənliklərinin də olmamasının səbəbi inversiya prosesidir. Belə ki, Talış dağları biz Kür Araz ovalığından, Xəzər dənizindən baxdığımızda o bizim üçün dağ kimi görsənir. Lakin əslində Talış dağları İran yaylasına keçiddir. Biz Talış dağlarına qalxanda əslində İran yaylasına çıxırıq və ona görə də Talış dağlarına qalxdıqca temperatur artır, yağıntılar azalır və bu inversiya prosesi landşaftlara öz təsirini göstərir. Dağlara qalxdıqca quraq landşaftlar, dağ kserofitlər əmələ gəlməkdədir. Dəyərli şagirdlər, gəlin bərabər sizinlə öyrəndiyimizi cədvəldə tətbiq edək. Bizə təqdim olmuş cədvəldə landşaft tipləri və ərazilərə uyğun olaraq onların yerləşdirilməsi tələb olunur. Burada bizim Nival, subnival, alp çəmənlikləri, subalp çəmənlikləri, dağ meşələri, dağ çölləri, kserofit kolluqlar və yarım səhralar təqdim edilmişdir. Bu cədvəli biz sizinlə öyrəndiklərimizi tətbiq etmək üçün sizə tapşırıq kimi verirəm. Lakin burada diqqət yetirək, nival landşaftlar Respublikamızın ərazisində Böyük Qafqazda və Naxçıvan dağlarında müşahidə olunur, Kiçik Qafqaz və Talış dağlarında yoxdur. Digərlərini də bu şəkildə siz tamamlayarsınız. Növbəti tapşırığımızda isə xəritə sxemdə qeyd olunan məntəqələri zonal, azonal, intrazonal landşaftlar olaraq tamamlamaq tapşırılmışdır. Biz öyrəndiklərimizdən bilirik ki, zonal düzənlik ərazilərə xasdır, azonal dağlıq ərazilərə xasdır, intrazonal isə düzənlik ərazilərində yerli amil, qurud sularının səthə yaxın olduğu ərazilərdə müşahidə edilir. Gördüyünüz kimi, A məntəqəsində Samur Dəvəçi ovalığında qurud suları səthə yaxın olduğu üçün Şollar düzündə düzənlik meşələri rast gəlinir, intrazonala yazırıq. B məntəqəsi dağlıq olduğu üçün bu azonal landşaftdır. C məntəqəsi yenə Naxçıvan dağları dağlıq olduğu üçün azonal landşaftdır və digərlərini siz özünüz tamamlayarsınız. Dəyərli şagirdlərimiz, bizim ikinci mövzumuz ekoloji siyasətdir. Bu dərsdə əldə edəcəyimiz bilik və bacarıqlara ətraf mühitin ekoloji vəziyyətini, təbii, müazinət, böhran, böhranlı, faciəvi, kollaps vəziyyətlərinin anlayışlarını vermək, global, regional, lokal ekoloji problemlərə dair nümunələr göstərmək, ekoloji siyasətin məqsədi və istiqamətlərini izah etmək, yaşadığı ərazidə yaranmış ekoloji vəziyyəti qiymətləndirməyi bacarmalıyıq. Dəyərli şagirdlər, 20-ci əsrdə insanların təbiətə müdaxiləsi həddən artıq çoxalmışdır. Və bu müdaxilə nəticəsində təbiətin öz-özünü bərpası çətinləşir. İnsanların təbiəti dəyişdirməsi, ona müdaxiləsinin müxtəlif cür qiymətləndirilməsi aparılır və bu qiymətləndirilmə zamanı aparılan siyasət ekoloji siyasət adlandırılır və ekoloji vəziyyətin qiymətləndirilməsi üçün ekoloji böhran dediyimiz bir anlayış istifadə olunur. Ekoloji böhran ətraf mühitin təbii vəziyyətinin korlanması və buna nə dərəcə insan tərəfindən təsir edərək oradakı canlı orqanizmlərin gələcəkdəki davamlılığını, mövcudluğunu qoruya bilməsi məsələsi nəzərə alınır və bu vəziyyət 5 qrupa ayrılır. Birinci vəziyyət təbii vəziyyətdir. Təbii vəziyyətdə insanların ətraf mühitə təsiri çox azdır. Təbiətin öz-özünün bərpası normal şəkildə davam edir. Biz bu ərazilərə xüsusilə arktik əraziləri, yüksək dağlıq əraziləri, ekvatorial meşələri xüsusilə insan ayağı dəyməyən hissələrini, bataqlıq əraziləri, daimi donuşluq hissələrini biz nümunə kimi göstərə bilərik. İkinci vəziyyət müvazinət vəziyyətidir. Bu ərazilərə insanın müdaxiləsi vardır, lakin təbiət öz-özünü bərpa edə bilir. Biz bunlara misal göstərsək,
xüsusilə iynə yarpaqlı meşələr, rütubətli ekvatorial meşələrin xüsusilə Trans-Amazon magistral xətti keçən hissəsi və yaxud da ki, Cənub-Şərqi Asiyada olan rütubətli ekvatorial meşələri misal göstərə bilərik. Üçüncü vəziyyət böhran vəziyyətidir. Burada insanların təbiəti dəyişdirməsi, müdaxiləsi təsiri yüksək səviyyədədir və təbiətin öz-özünü bərpa etməsi çətinləşmişdir. Bunları biz xüsusilə çölləri, meşə çölləri, savanna və seyrək meşələri misal göstərə bilərik. Bu ərazilər insanların mənimsəməsi üçün çox uyğun olduğu üçün, relyef və təbii şəraiti, iqlim xüsusiyyətləri çox əlverişli olduğu üçün bunlar uzun tarixi proses boyunca insanlar tərəfindən mənimsənilmişdir və ciddi dəyişikliyə məruz qalmışdır. Dördüncü vəziyyət faciəvi vəziyyətdir. Burada insanlar təbiəti həddən artıq dəyişdirib və burada təbiətin öz-özünün bərpası çox uzun illər çəkə bilər. Xüsusilə iri şəhərlərin ətrafı faydalı qazıntıların çıxarıldığı ərazilər. Və nəhayət 5-ci vəziyyət kollaps vəziyyətidir ki, biz burada təbiətin öz-özünün bərpasından demək olar ki, tamamilə ümidimizi itirmişik. Bu ərazilər insanlar tərəfindən hədsiz dərəcədə korlanmış və məhv edilmişdir. Xüsusilə Çernobil qəzasından sonraki əraziləri biz misal göstərə bilərik. Bu ərazilərin öz-özünün bərpası demək olar ki, mümkün deyil. İnsanların təbiəti dəyişdirdikcə, insanlar təbiəti korladıqca, ekoloji böhranın həll olunması insanlar tərəfindən qarşılarına qoyulmuş bir əsas problem kimi qiymətləndirilir və bu problemin həlli onun miqyasından asılıdır. Bəzi problemlər var ki, o kiçik bir ərazini əhatə edir ki, biz ona lokal problem deyirik. Regional ekoloji problem müəyyən dövlətləri əhatə edir, qlobal isə bütün dünya ölkələrini əhatə etməkdədir. Qlobal problemlərə biz turşulu yağışları, azon dəliyinin əmələ gəlməsini və yaxud da ki, qlobal istiləşməni biz misal göstərə bilərik. Regional ekoloji problem əgər bir neçə ölkənin müəyyən region daxilində həlli mümkündürsə, lokal ekoloji problem isə sadəcə müəyyən əraziyə xas olan kiçik bir məsələdir və bu problem adətən rekultivasiya tədbirlərini, torpaqların bərpası tədbirlərini həyata keçirərək həll etmək olar. Misal üçün, Abşeron yarımadasında neftlə çirklənmiş torpaqların rekultivasiyası buna tipik misaldır. Və yaxud da ki, daş kəsəndə çıxarılmış faydalı qazıntının əraziləri korlanması, bu ərazidə rekultivasiya tədbiri ilə bunu biz həll edə bilərik. Bununla da bugünkü dərsimiz sona yetdi. Gələn dərs görüşərik. Sağ olun.